Azərbaycanın müstəqilliyini tanıyan dünyada ikinci, Avropa İttifaqının üzvü olan ölkələr arasında isə ilk ölkədir. Diplomatik əlaqələrimizin qurulması 19 iyun 1992-ci ilə təsadüf edir. Hər zaman Avropanın enerji təhlükəsizliyində Azərbaycanın xüsusi rol oynadığını yüksək qiymətləndirən Rumıniya ölkəmizi regionda əsas tərəfdaşı kimi dəyərləndirir. Regional və beynəlxalq təşkilatlarda ölkələrimiz sıx əməkdaşlıq edirlər. İki ölkə arasında hüquqi bazaya nəzər salsaq, bugünə dək Azərbaycan Respublikası və Rumıniya arasında 61 sənəd imzalanıb. İqtisadi sahədə əməkdaşlığa gəlincə, enerji və nəqliyyat kimi strateji sahələrdə ikitərəfli əməkdaşlığın intensivləşdirilməsi və şaxələndirilməsi qarşıdakı dövrdə də ölkələrimiz arasında münasibətlərin mühüm istiqamətini təşkil edəcəyi ilə xarakterizə olunur. 2021-ci ildə Azərbaycanın Rumıniya ilə ticarət dövriyyəsində 31,3%, 2022-ci ilin yanvar-aprel aylarında isə 2,77 dəfə artım olub. Siyasi və iqtisadi əlaqələrin strateji xarakter daşıması dövlət başçıları tərəfindən əməkdaşlığa verilən böyük önəmin məntiqi nəticəsidir. İkinci ilin dekabrında Prezident İlham Əliyevin Rumıniyanın Prezidenti Klaus Yohannis'in dəvəti ilə Buxaristdə Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanması mərasimində iştirakı da əməkdaşlığımızın yüksək xətlə inkişafını bir daha təsdiqləyir. Dövlətimizin başçısı mərasimə həsr olunan iclasda çıxışında vuruladı ki, məqsədlərimizə nail olmaq üçün biz səmərəli sürətdə çalışmalıyıq. Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya Avropa İttifaqı ilə sıx əməkdaşlıq və əlaqələndirmə şəraitində bir komanda kimi işləməlidirlər. Və bugün həmin komandanın üzvü olaraq Rumıniya prezidenti ölkəmizə səfər edir. Səfər ölkələrimiz arasında mövcud əlaqələrin daha da möhkəmlənməsinə və dərinləşməsinə təkan verəcək. Azərbaycanla Rumıniyanın strateji tərəfdaşlığı və bugün baş tutacaq görüşlərdəki səmərəli müzakirələr Cənubi Qafqazda, o cümlədən Avropada təhlükəsizliyə, sabitliyə və iqtisadi tərəqqiyə növbəti mühüm töhfə olacaq. Prezident İlham Əliyev Rumıniya prezidenti Klaus Yohannisi qarşıladı. Fəxri Qaralı dəstəsinin rəisi Rumıniya prezidentinə raport verdi. Cənab Rumıniya prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaral düzülür. Qaral rəisi polkovnik leytenant Quliyev. Prezident İlham Əliyev və Prezident Klaus Yohannis Fəxri Qaralı dəstəsinin qarşısından keçdilər. Salam asker. Rumıniya və Azərbaycanın dövlət himnləri səsləndirildi.
Azərbaycan nümayəndə heyəti Rumuniya prezidentinə, Rumuniya nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaralı dəstəsi hərbi marşın sədaları altında Azərbaycan prezidenti İlham Əliyevin və Rumuniya prezidenti Klaus Yohannesin qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər.